Müşfik ara, Ukrayna ara. Müşfik'i görmedi. Yani siz ara, Müşfik ara. Yani ne der olup size. Sualı nece verdin sen? Onu işte kaynatam demişti. Doğrudan neyse. Elçiye gelen de her şey sana. Öyle demiş zaten. Ne demişti değil. Hansı Müşfik? Akçıyordum. Akçor, hansı akçor? Diren Müşfik. Dir talır, direm hər talış, dir bəsən hara olsa direm şəkili. Dir talış hara, şəki hara, Lənkəran hara, şəki hara. Amma qismət gedir qismət. Şükür. Siz necə tanış olmuşsunuz? Bəs harda gördünüz onu? Bizim dostlar bizim ortaq yəni tanışlar var, ortada tanışlar var. O ailəni, bunların ailəsini bizim ailəni tanıyır. Mənim amma ailə dostlarımız. Hansa bir məclisdə görüşdünüz, yoxsa elə Ukraynaya gəzməyə gedirdiniz? Yox, o məclisdə onun, bizim, mənim ki, dostlarım var. Onların uşaqları Ukraynada. Aynurənin işlədiyi universitet, orada Aynurən də müəllimə işləyib. Oxuyor. Sən magistr yolunda oxuyur, işləyirdin? Yox, aspirant olanda birinci kursda. Uzun da biz tanışdıq. Dərs deyirdi. Mənim də dostlarım var, onların uşaqları orada oxuyur. İnsan onun həllə inan var, belə maraqlı gəlir. Həlbini qərbə gəlir. Bir də orada bir dənə biz qadır gördük, orada papaq qoyulurdu sizin başınıza. O nə adətdə elə belə? Hana? Bu sizin adətlərdəndir. Bu sizin toy diskiniz. O sizin adətlərdəndir. King. Gördünüz mü papaq qırka qoyulur? Onu mənim o qardaşım oğlu da qoyur. O papağı niyə qoydu orada mən bilmirəm. Amma ola bilsin ki, o anədə qalışların bir adəti var. Ola bilsin. Maraqlıdır orada. Kişi kimi bir qadın da olur. Bilənlər var yazsınlar. Kişi kimi bir qadın da olur. O da bir anı belə tərkdəndir. O yazıq nə bilsin, elə bilir ki, məkə adətdir. Doğrudur məkə belə bir adət. Adətdir, adətdir. Önkilərə dedi ki, ha biləcəyin, gözü o ziyin, bu nə adətdir. Allah işlərinlə şəkili qarışmışdır orada ailəmdir. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin.